Sən evsiz bir müştərisən. 5 günlük deyəsən deyir. 5 axşamlıq sən bir yerdə qalmaq istəyirsən. You gonna find okay. Şo 5 5 axşam 5 günlük. Hə, 5 günlük yer axtarmaq istəyirik. 5 günlük hoteldə qaldıq. Güya da öz aləmimizdə. Bax buranı görmüşəm. Buranın da xəbərim var, amma oyunda məlumatım yoxdur. Deməli, söhbət eləmək üçün eyni vaxt. Birinci araşdıraq, görüm nə var. Biz buradan gəldik. Tamam, bunu başını bırak. Bu nə lan oğlum? Başımızın üstündə deyib tullansa tullanmaq da olmur oyunda. Tullansa başımızı kəsər. Neyse uşaqlar, gel söhbət edək. Deməli, Şirek abi, mən də Şirekəm. O, burada içindən Şirek var indi. Görən necə temadır necə. Salam, yeni gələndə xoş gəlmişsiniz. Oyun Şirek oteldir, bəli. Kliya, bəli, mən niyə bəli ilə uzaqdan danışdım belə. Deməli, salam Şirek, necə səndə var, nə yox? O, hello, salam eləyəkim, welcome. Şirek otelinə xoş gəlmişsən, sənə necə kömək eləyə bilərəm, deyir. Okey, davam edək. Salam! Mənə 5 gecəlik, 5 gecə üçün, otaq lazımdır, zəhmət olmasa. Əlbəttə, bizim ikinci qatda boş otaq var. Okey, aha, ikinci otaq, vücu verdi? Vücu verdi ki? Mən sən, Qoqa, niyə əsəbləşirsən, sual soruşdum da. 999, TT 999, var ol. Çox sədiyə görə uşaqlar. Ay, Seyd, deyir ki, mən sənə... Dedim də, boş otaq var ikinci mərtəbədə. Al, yaxşı Şirek, niyə səbəksən, üzrü say. Sağa soruşduq, elə bir yediysən, dişlədik burada, nə inədik? Ooo. Neyse uşaqlar, ikinci mərtəbəyə bura qalxırıq. Bu nə qapı səslərdir? Aha, zəng gəlir. Mama, indi yayıma girmişəm axı. Deyən görürük. Yayımdayam. Abi yayımdayam. 90 MJ 889 çox sağ ol deyə görə. Mən iptal edirəm. Abi yayımdayam məsələn. Siz yayımı bu dəqiqə açmışam. Muah, öpürəm səni Şirek. Gözə bir dəqiqə. Bura haradır? Gəl buraları yoxlayaq. Bağlıdır. Şirek, gəl bir dənə danışaq bundan əsəbləşsin biraz da. Yox, əsəbləşmirdi da. Danışmaq olmur. Başını bırax. Boğuldum abi. Bu nədir? Bunun yanında heç nə yoxdur. Uşaqlar var deyən deyirəm, xəstəyəm. Onun üçün uşaqlar ölə bilərəm yayımda. Tırpamı yığırsız 102-yə. Deyəm, aaa eşşəy başı, Şirekin eşşəy deyil bu. Lan mənim eşşəyimi kesmisən ala. Ala eşşəy cəhəti nədir? Neysə, axşam bir, tamam başlayaq artıq. Deyəm, baş edək, o nədə ola orada? Lan götümə bax, götü bağladı qapını. O nə idi abi, əlində zibil var idi. Deyəm görək, deyəm belə eləyək. Bizim hansı qatdır? Ah, buradır. I need to take a dump before sleep. Yatmamışdan əvvəl dump nə idi? Dump nə idi uşaqlar? I need to take dump before... Yatmamışdan əvvəl nəsə götürməliyəm deyir. Dumpı götürməliyəm. Nəsə what the f... Nəsə deyir uşaqlar. Dump bilməm, yadından çıxıb söz nədim idi. Bu ara girdi. Qaqaş, aç qapı nə? Səni gördüm. Kimisə öldürüb saldı içəri deyirsən. Tuvalet. Tuvalet... Hə, ayaq yoluna getməliyəm. Dump take it deyir axı. Dump take it deyir, nə bilim. Oha, bu mənəm? Oha, bu oynuyor o Şirek. Uşaqlar, idman edəndə Şirek belə olur. Neyse uşaqlar, gəl. Aşağı düşür, də tuvaletsin. Dəqiq tuvaletdir, bax, soxuş gəlməyin, ha. Bax, soxuş gəlməyin, kənan çox sədiyə görə. Eşşək, mən gəyirəm. Bax, buranın gözdən nəzəri sal. Birdən zibli çıxmasın, indi altın vırar da biri görürsən. A, sən elə dəsəbisən, ala. Bağışlayın, tuvalet hə, deyirəm də, tuvalet haradadır. The toilet is over there. Tuvalet buradadır. Görürəm zətən, onu görmüşdüm. Don't you dare pissing on the wall. Don't you dare cəsarət... Divarı pişəyməyə cəsarət eləmə deyir. Gel hətta lən! Belə söhbət edirsən, mənə stərəxat gəlirəm. Qaqala kim danışdım. Deməli, əsəbəşmə, sən can Şirek. Gələt eləmişik, gələt eləmişik. Gözlə, belə eləyək. Tuvalet buradır, gəl kakaşımızı eləyək. Kakaş edəcək də, dump deyir. Vəsin nikahı, bu nə idi? O, mim səsi var ya, ondan elədi, şuala. Bütün 10 günlük ağırıqımı saldım bu tuvalətdə, deyən əllərimizi duyaq. Krant açılmır, hə? Daha nə oldu? Bu oyun çatım, mən nə balacayam ümumiyyətlə? Bu nədir? Bura sürüşkəndir. Vəş, yıxılıram güya belə yerə. Nəyəsə. Şirek, üzrü say. Tuvalətdə iyi bastı biraz. Məndən çıxmadı, mən qarımdan çıxdı. Qarımdan söhbət edəyəsən sonra, mən gedirəm yatmağa onda, hə? Yatmalı yerdir. Bura haradır? Bir dən burada baxaq. Food court. Hə, bura şeydir. Xaladeyn idi. Elə belə deyik. Nəyəsə, mən getdim. Sabahı yeməklə hazırlaq. Ayaq üstə də qalma. Otur arada. Dincələrsən. Mən uşaqla biz gedək yataq. Siz ekran tıxamalı unutmayın. Uşaqla çox sən deyələyə görə arada ola bilsin qaçırdıram. Azərbaycan bayrağı. Çox sağ ol.
Gedə yatmağa. Görün buralarda kimsə var. Bunu açmır ha. Bir dənə sox desək də bari. A qaqa sən gördüm ha. Sən kim idin? Neyse uşaqlar gedək. Gedək yatmağa. Qapını bağla. Spayını kaz eləməsin. Oydu bu nədir ola? Qılaqıl keçirəm özüm önüm. Neyse. Atoplen yanır. Oo uşaqlar. Görürsüz. Görürsüz uşaqlar. Günlü 1 manatlıq otel. Getdi yatmağa. Yatdıq. Oh sabah. Mən niyə burada başladım? Mən yuxarıdan başladım. Lan sən niyə? Uş uş uş. Sən niyə baxı? Buranı təmizləyir. A sən keydin də? O yuxarıdakı qaqaş deyildi bu. Oydu. Qaqaş sən hələ də əsəbisən. Al bəsdir də hala da. Dün bir dənə nə var nə var? İki dənə söz soruşdum bundan. Əsəbləşdi. Sən niyə bax? Yer təmizləyir. Hal olsun. Ancaq eyni yerləri təmizləmədi. Arada keç o tərəfdə təmizlə. Görün tualetin var. Yoxdur. Tamam heç nə yoxdur. Nəsə danışacağım bundan. Danışmamışdan əvvəl bir dənə gedib. Aa açılmır Tiyan. Onda Şirəklə danışmalıyıq. Şirək. Axırıncı dəfə. Ops zibili çıxdı. Axırıncı gecə deyir ki sən böyük bir kakaş eləmişsən də tualetə deyir hə. It took the long. Bunu təmizləmək çox uzun vaxt aldı. Ay yer yatdı. Da tualet yazmışsan da tualetimizi eləməlidir. Ne necə idi? Yarısı necə idi? Yarısı qalacaqdı. Ay zibi. İndi deyir ki sən kömək eləməlisən mənə tualetin yerini təmizləməyə. Ay da məzələnirsən. Sən zə yer kakaş deyil. Ban yəriyi. Açılmır axı. Ver mənə süpürgən. Oh! Özün ölmə oldu məlindən. Şok oldu özü. Sən niyə şok oldu ya? Nə oldu? O niyə ağlayır bu? Ay yaxşı gələcək zarafat elədi. Allah sən təmizlə. Şirik özüm ölümü aldım əlindən əsəbləşdi. Ay sa... Uff, dəlixana deyə özüm ölümü dəlixana. Gəl buranı təmizləyək. Hə belə təmizləyək. Ay zibil özüm ölümü. Yazı ağlatdıq. Uy zibil qapım bağladı arxamda. Neyse gəl təmizləyiriz buranı. Ox tərtəmiz. Mən hə buradır. O zibil buranı mən eləməmişəm. Özüm ölümü bunun içində eləmişdim. Ama böyle elədim düzdür hər yerə saçıldı o da olabilir normaldır. Salamlar gecikməmişəm biraz gecikmişsən hoş gəlmişsən. Aleyküm salam. Təmizləyə biraz yerləri uşaqlar. Göyçə yerləri qalmadı deyə bir qaldı. Ox. Qalmadı mən bilə. Hə de tulladım bunu. Hə şirik. Ay gələ gələ götür bura qoydum. Gəl götür gəl götür ağlama sən canı. Şirik təmizlədim özüm kakaş elədiyim yerləri. Ayda bu uşaqlar mı ağlatdıq özüm lazımdı bizə qışda varışda. İndi mən də mənə qoşulub ağlayacağım belə. Belə ağlayırıq ikimiz də. Nəysə, mən getdim yatmağa da. Az danış, hə. Sən az ağla, donbalaqla. Uşaqlar, qorxulu yer yoxdur axı hələ. Bir dəqiq qorxulu oyundur, mən soxmuş bu oyuna. Ramin, çox sağ Ramin. Gözüm burada iş yapdı. Ha! Mən gülürsən, hə? O nə idi, ala? O kim idi, deyir? O nə idi, deyir də? O kim? Kim oydu, kim oydu? Nə? O kim idi, ha? Mən şəkimə baxdı, nə seyirdi, 18 pul şeylər eləyirdi. Ay, ayıb olsa, çıx görün bayra. Çıx görün bayra. Ninirdin? Tərbiyəsizlə, millətlə doludur, ha, buralar, ha. Normal adam yoxdur burada. Staff online. Aaa, staff online. Ancaq, önəm. Bir dəqiqə, burada yaşayanlar psikopatdır, yoxsa mənə gəlir. Bura baxa, otağımızda kimsə kamerada quraşdıra, sonra neon temasına dönər mənim otağım. Neysə, yəni atapleyin yanır. Aa, bugün yanmır atapleyini. Şahit eləyəcəm buranı. Vay, vay, şəkilə bax. Şəkilə bax. Heç nə var axı? Ay, elə bildim, nəsə deyirsiniz ki, şəkilə bax, nəsə olacaq. Allah, heç nə olmadı, heç denəməyib. Prost baxıb, nəsə pis-pis şey eləyirdi, ayıb olsun ifritə. Heç sən yoxdur, başqa heç sən yoxdur, hər yer təmizdir. Son, getdi yatmağa. Xox bir şey deyək. Yuxulu hiss eləmirəm özümü. Bəlkə mən gedib şəkillərə baxmalıyam. İndi nəsə olacaq? İndi nəsə olacaq? Bismillah, bismillah. Qoxmayaq. Ya Allah şəhə, qoxmayın, nəsə olacaq özümü? Ya aqqal... Mən neyin edim? I should do something. Bir şeyler eləməliyəm. Qaç, giz, patin. Uşaqlar, deməli, deyir ki, ney eləməliyəm mən deyir. Mən şəkilin üstünə askırdım və ağzından 30 cm-lik qusmaq çıxdı, yapışdı şəkilin üstünə. İndi deyir ki, ney eləməliyəm? Əgər, bayın, sızlan ki, qoyacam sizə, siz seçin bunu. Qalib oldu şey, qaçmaq.
Yaxşı, onu qaçaq. Qaçaq. Vallahi yataram mən. Aa! Bu nədir? Nə oldu oğlum? Oy, sebep bu nədir? Lan ne nədim mən? Tezden başlayırıq. Tamamını oxuduq bir deyik. Ne belə oldu ki? Lan belə şey olurdu. Hayda, bir de buranı təmizləyəcək təzədən. Ay, zibilə qalsın. Bir dəfə gizlədirəm. Harada gizlədəcəyim bunu? Ay Allah, öldük. Uy da çox yaxın idir. Heç kim yoxdu. Ah, mən niyə buradayım? Sağ ol, necə kömək eləyə bilərəm deyir. Yuxarıdan deyir ki, öskürək sesləri gəldi. Mən heç nə eşitmədim deyirəm. Mən deyirəm, mən heç nə eşitmədim. Sən əminsən? Hə, hər şey yaxşıdır deyir. Yaxşı, gecən xeyrə qalsın onda. Uy, zibir uşaqla yaxşı qutardıq. Uy, da bu şəkillə... Bu şəkillin ağzını kakaş elədi. Aha, çıxa bilmir otağımızdan. Uşaqla, biz bu şəkillə necəyik burada qalacaq? Bari əlimizlə silə bilmirik bu qusmağı. Bu dəfə yırtdıq. Amma sabah yırtacaq yoxsa yox. Onu ki bilmirik. Gözlə. Nəsə deyir? Nə deyirsən ə? O şəkili mən gizlətməmişəm otağımda. Üstünə qusub gizlətməmişəm. Eşitdin? Nə deyirsən sən də ha? Uydu uşaqla mən suçladılar bunlar. Bu iş verəndi. Dünən qusduğu şəkilin üstünə gizlətdim mən otağımda. Gəlin baxın, gəlin baxın göstərəm. Gəlin, gəlin. Mən dəhşət acam. O 3 gün yemək yemirik ya. Bu nədir? İsa çox sağ deyə görə bir də nəsən, çox sağ ol. Deyir ki, mən dəhşət ac hiss edirəm özümü. Yemək yeməliyəm. Ay da. Aa, sizi tutacam. Lan, çəkməli pişik, sən burada neynsən? O üzvü donbalaq burada burger yiyir. Deyən görüm hə, sən idi mən şəkilmək üstə qusan? Kim idi ala? Oo, yemək seçməliyik inşallah, 4 dənə yemək şansımız var. O, hansını yiyək? Məsələn, burada banan daha sağlıq. Abi, qulağım batdı özümün, bu səsi bağlayıram. Başıma düşdü bu səsi. Özümün, bu səs başıma düşdü uşaqlar, kusura baxmayın. Həqiqətən kusura baxmayın. Birlik hədiyə atmaq istəməsəz, yəni anlayaram sizi. Ya, İsa... Yəni 31 dənə ata başımıza saldıq səsi. Deməli, çox sağ İsa, var ol, bir dənə sən. Amma qulağımın içində kakaş eləyənə görə da çox sağ ol. Deməli, 4 dənə əşyamız var. Əşya, yeməyimiz var. Deməli, birinci, çin makaronu. İkinci, pizzadır. Üçüncü, banandır. Dördüncü, qamburger. Deməli, bu... Çəkməli pişik görəm toppuşdu. Uydu, bura girdik biz. Çəkməli pişik görəm toppuşdu. Ona görə, uşaqlar, o deməkdir ki, bizə sağlam bir yemək yedirmək istəyir. Deməli, mən banan istəyirəm. Yox ki, yələ. Home pizza deyir, niyə ki? Ha, mən banan istəyirəm, abi. Valla, mən banan istəyirəm. Android 5, sən bir dənə banlayaq buradan. Sənə görəm banlayan yoxdur. Ancaq eyni şeylər yazırsan. Oy, aha İsa'nın yerine aligat vaxtları. Ay, nerede? İsa illerde. Çok sağ ol İsa, var ol, desteğin için çok sağ ol. İsa, yine deyiz. Ay, ay, ya. Bugün beynimize işleyeceksin. Salam, hoş gelmişsin. İsa çok sağ vardı, cibin dolu olsun. Banan üstüne bas. Ama ben banan basarım, uğraştı banan basarım. So, banan yiyeceğim. Sen de yanında oturmayacağım, ben burada otururum. Oturmak olmuyor, ala burada. Aa, mən burada oturmaq istəyirəm. Aa, özüm həm adam... Ay, da! Abi, bu kim deyə mən yanda otururam? Hey, how are you doing? Hey, neyini sən deyir? Hi. Salam. Yo, salam, necə sən deyir? Ümumiyyətlə, belə demək istəyir. Hayam, salam, mən Karlam. Nice to meet you, Karl. Sənə tanış olmağıma sevindim, Karl. Oh, yəh, biraz yeməyimizi. Oydu, Minecraft yemək səsi çıxdı, yəla. Doymadım, valla, bir dənə yemək. Pıçıltı səslər kəsildi, fikir verirsinizsə. Qapı olsa kimi jumpscare çıxıdı, uşaqlar, hiss eləyirəm. Karl, gəl dəfə görüşəlim.
Satıva bir dana satı əkdirəyib başıva. Keçəl başsam. Nə ortaya bir dana satı əkdirəcəm. Sən cavanlaşırsan 10 yaş. So, getdik. Ay zibi. So, satdı mən getdi o iş verən. Hə? Açılmıb tuvaletim geldi lan. Bak, məni öylə bakma. Anlayacaqlar. Mən gedim yatmağa. Palit. Ölüm açılmır. Şuala zarafasız bu oyunun səsi bunu adam çıxardı. Bunu bilirsiniz. Bu iyi ses var. Bu adam çıxardı. Məsələn. Gözü mən de eləyə bilirəm. Bu adam çıxardı bu səsləri. Neyse şuala getdik. Hər dəfə gələn buna baş çəkirəm bir eşkəyə. Sonra gedirəm. O ne səsdir axı? Qapının səsidir də. Qapıdan sonra ne ses gəlir? Aha. Aaa burada şəkil var idi. Bunu kim oğruyub acaba? Neyse şuala bir dən bütün o qapıları yoxlayaq. Karın evine elə bir 20 olacaq. Aha şuala bir dən bunu yoxlayaq. Olmur. Tamam başını bırak. Bir dən sok içəyə onda. Neyse olmur. Abi nəsi olacaq özüm ölməyə? Uyda bu indi bir gün otarıma girən olmayıb. Dən bu bütün gün qalıb burada. Yataq abi. Dördüncü gündür. Üç oyun qutuvar ki onda. Beş günlük deyil oyun. Ah! Şirkanı! Bugün ne şirki mənəm? Bugün mən nəzarət edəcəm buralara. Deməli uşaqlar. Deməli tuvaleti. Gün oyun bizə nəsə deyəcək. Bir dən gözlə. Aa bugün az adam. Bugün az adam. Bugün az adam. Bir dəqiqə. Camaat hanı? Camaat hanı? Yoxsa mən iş üstü yaxaladılar mı? Ne bileyim bir gün yemek yiyirəm, bir gün kakaş edirəm, bir gün yatıram, böyle şey yok diyala. Ya Allah, inşallah, inşallah şekilde tutmayıblar yukarıda. Gedek. İşçi, sen güvendirəm. Ya Allah, ehtiyat, ehtiyat, ehtiyat. Uşaklar. Sen... did you use this to my great, great grandpa picture? Sen... Sen deyik ki, ay da ürəyim düşdü la. Deyik ki, sen... Sən deyik ki, aa deyəmədim də sözü, çox şey eləyir. Yəqin deyik ki, şəkili, mənim böyük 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 dədəmi şəkilini sən götürmüsən deyir. Mən artıq çoxlu problemlərdən bezdim, yoruldum deyir. Deyik ki, mən heç işləməlisən artıq şey, bundan sonra. Kulə barış nə deyir? Sağ ol. İsa'nın oliqarx vaxtına düşüb. İsa artık bizi ikinci treni atır. Çok sağ ol İsa, var ol. Dəstəyin için çok sağ ol abi. Abi bax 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 bax. Çok sağ ol həqiqətən İsa. Xəcalət versən insanlara. Ooo tutulkam düşdü yerə. Xəcalət versən. Ay da İsa, İsa, İsa. Çox sağ ol həqiqətən. Ah, işte, sözüm yoxdur. İsa'dan bir de 101 dənə gül hədiyə gəlib. Gözlə, İsa bu qədər hədiyyatdan atandan sonra so, bu səsi aça bilərik artıq. İsa çox sağ ol. Haqqını da halı elə. Cibin dolu olsun inşallah. Deməli, hədiyyə səsini aça bilərik artıq. Çünki İsa bizim başımızı xarab eləməyəcək bundan sonra. Hədiyyə səsi açıq olsun. Ooo! Abi! Abi! Fəsirlərdi! İsa çox sağ hədiyyə görə atma ürəyim var oldu da çox sağ həqiqətən atma day. Atma day bu qədər çox oldu həqiqətən. Yəni mənə çox deyə mən normalda bu qədər hədiyyə görmürəm. Birdən belə hədiyyə görəndə mən gecə yata bilmirəm. Səhərə kimi oyaq qalıram. Sabahda uşaqlar dərsim var, məktəbə getməliyəm. Ay izin bil. Yatıb qalmayacağım, yatıb qala bilməyəcəm bu dəfə. Bu gün tez oynamalıyam. Neyse daha doğrusu sabah. Çox sağ İsa var ol. Bir dənə sən öpdüm səni. Həqiqətən atma var ol. Çox sağ ol. Bir dənə sən burdan öpücüklər. Neyse artık oyumuza devam edeyim çünkü uşaqlar oyunu görmək istəyir. Çox sağ bir daha. Neyse uşaqlar artık oyumuza başlayaq. You universal pain of fucking don't you me. Okey deyik ki bu gecə mənə kömək eləməlisən mənim işimdə. Yani mənə ödəmək üçün də yalnız deyir. İndi deyik ki aşağı düş və qutuları yuxarı qata daşı.
Put it in Warhorse. Warhorse'ı daşımalıyam. Şirek korkuzdum. Ayda mən şekilimi tapıb elə bildim tapmayıb özüm ölüm. Şirek başıma dönerim seni bak. Oo! Deyirəm o kurabiye var sen ispiyonladın mənim özüm ölüm indi. Neyse kapımı bağlayayım üzvə qalsın. Bu aradan keçə bilmirəm yox. Şirek üzvürü sabah onu həqiqətən mənim əməmişim. Onu həqiqətən mənim əməmişim abi. Sən tapacam kurabiye. Sən tapıb öldürəcəm görərsən. Ya barış ne nedir? Ben barış uşam her şeyle sen de barış. Özümüz hayatımızı mehmeledik. İsa! Bir daha İsa! Ay İsa! Hey, ne olur bir yaxşı da daha bildi de hali qarxısı var. Yaxşı. Sabah mənim lambada gəzdirərsən. Yaxşı da. Yaxşı. Yaxşı. İsa çox sağ İsa var ol həqiqətən. Ya xəcalət verdin adama bugün çox sağ ol. Həqiqətən var ol. Bir daha öpürəm səni. Yani həqiqətən yani utandırırsan məni. Utandırırsan eləmə daha. Yaxşı, çox sağ ol. Bunu istəmişdim mən səndən bir dənə amma qarşılığı çox şey attın. Atma, atma da. Ay, atma. Çox sağ isə. Nəsə biz daşıya bir tərəfdən. Ay, elə əsəb baxma sən də qorxuram. İsə çox sağ ol, var ol. Bir dənəsən. Soxsa uşaqlar bax görürsünüz İsa görə gedəcək hədiyyatdır. Gördünüz uşaqlar. Siz də ekran bir dənə tıklayın. Bu da hamısı İsa'nın şərəfinə. Hamısı İsa'nın şərəfinə. Bir dənə yayım 100K'lı edə uşaqlar. Sizə inanıram. Bir dənə tıklayaq uşaqlar. Bir dənə tıklayaq maksimum dərəcədə. Çox sağ ol İsa var ol. Öpdüm sən bir daha. Valla atma da çox sağ ol. Həqiqətən çox xəcalət verdin insana. Mənə çox xəcalət verdin. Alada şirəkdə mi harap? Hə burada var hus. İnşallah buradır. Qoyaq bura. Aha qutular üst-üstə yığacaq böyük ehtimal. Uy da necə işlədin məni özüm ölüm bir dənə şəkilin üstə qusmuşam deyə ye. Sən çox sağ ol. Ali qarxsa o. Bu kimdir ola? Ay kişi necəsən hə? Davay hə? Necəsən deyir? Salam mən yaxşıyam. Sənə başqa kömək lazımdır? Təşəkkürlər. Bu çox yaxşı da qutuları deyir ki apara bilərsən yuxarı deyir mənim üçün. Aa uyuzu bil mən də kömək eləyir getdi onda özüm ölüm. Bir ve bir aparırıq hamısını. İnşallah oğramazsan da küçük. Oğrama ha. Horiyyət də bu. Oy so. Oy da. Gey sənə bala. O nə girişdə la. Dümbələyə bax. Çox sağ İsa bir daha. Həqiqətən xəcalət verdi. Atma da ürəksən var ol. Həqiqətən çox sağ ol. Ya bu qədər hədiyyə. Ya mənim üçün. Belə yox. Belə yox. Belə yox. Belə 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 bəs deyə. Çox sağ ol. Nəysə. Davam uşaqlar davam. E kutular daşıdım da la. Kutu da qutardı. Gör nə deyir indi şirək. Görək nədir. Hə şirək qutardı pso. Yaxşı oğlan. İndi artıq gedib yata bilərsən. Yaxşı şirək sən də üzrü say. Da elə öbüsünü ki o necə eləyirsən. Lan mən başı 360 dönür. Özüm ölüm 360'dan da çox dönür. Ay İsa beynimizə kaka şeylədim beynimizə. Çox sağ ol, çox sağ ol İsa. Eləmə, eləmə. Beynimiz yandı. Çox sağ ol, mən yatıram. Yeti. Mən yatıram. Sağ ol. İsa çox sağ ol. Nə? Nə? O da hara gəldi? Hayır! Kyle! Bunu mənə necə edirsən? Hayat çox zor. İsa çox sağ ol İsa. İyi şəkillər. Hayır. Açın kapı. Pısım Allah'a yüreğim düştü. Oy Allah. Ay niye sen? Dursan bala. Oradayım ben. Ben padval atıp şerefsiz. Ay çor oldum. Ay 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 ay. Aa ben çok güçlü hissediyorum özümü. Doğrudan. Lan belki biraz da güçlü hissediyorsun bizi. İçməyə daha. Bir dənə iç içmə. İçə içməyək. İçə bir dənə içməyək uşaqlar. Amma çox içə vuracaq bizi. Götürməyək. Götürmürəm. İçmirəm abi içməm. İçməyəcəm içməyəcəm. Gözlə. Oho. Öbəsini necə abın bizə idi. Gən görüm. Şirek. Qorxmuram səndən. Nə oldu? Gəl gəl gəl. I feel weak. Aa təzdən zəif hiss eləm özümü. Onu içəydi bir dənə bir qurtumda. Bir dəqiqə, bu niyə içəmir əlimizdəkini?
qaydaq bir dənə deyəcək də onda. Lan əlimizdə də deyicə də ha. Özüm ölüm içmir, dirəşib. Neysə. Acılara yürüyorum dünya. Kal. Bunu al və enerji içkisini iç. Yaxşı. Oh shit. O da arxamdadır. Özüm ölüm gəlir. Eləmə, şirik, eləmə. Abi gəlir. Gəlir, eləmə. Aha, qaçdıq. Özüm ölüm qaçdıq. Eləmə. Şirik, sənə nə oldu, üsfət nə ildi? What the f... Bu nə lan? O izimi bodybuildi gəldi, mənim adamım be. Mənim adamım, vur şirəki. Vur şirəki. Uy da Vesata dilab la. O izimi, a şirək udmasın ha. O izimi yox. Abi Karl diye ala. Abi Karl'mış he. Bu ne dava? Minnah diye üstüne. Ne? Bu neydi? Bu ne dava? Mezelensiz bu nedir? Ya bu ne son noktada məzələnsən ha? İndi biz öldük, aldık, yoxsa bilinmədi. Bütün məhləb partladı yala.